Gençlerle birlikte Bravo Stars oynayacağım. Ama gördüğünüz gibi galağımda bow var. Dostlar, geçen defa bu videomu çektikten sonra tezden oynadım ve 3000 kupaya tamamladım. Baxın, sanat 5 rütbe bu. Mən sandıqları yenə ən axırda açacağım. Savaş topuna girdim. Sonra hesablaşmalarla girəcəm. Aa, qabaqda Piper var, bu problemdir. Bir də Frank. Piper o tərəfdən gəlir. Burada Jenna. O 202 can çox azdı. Ay va, orada taktik eləməyə çalışdım, olmadı. Alınmadı dostlar. Aha, orada o Frank öldür. Ah, Frank. Öldü Frank. Piper da getdi. Yenə problemi yəsdi. Aha, utilisi boşuna getdi. Ay da, orada utilisi işlətsəydi yaxşı olardı. Ha, utilisi sonradan dolubmuş. Amma Carl süper oynayır. Gəl burasana. Ay, va, utilitini boş-boşuna da attım ora. 1-0. Ay da. Amma Carl süper oynayır. Piper eləmə. Bəxtə bax dostlar. Ay va dostlar, çox pis qol yedik. 2-0 uduzduq. Nəsə dostlar, təzədən yenə oyuna girək. Çox pis olduq, dostlar. Təzdən savaş topuna girdim. Bu, amma süper oyuncudur. Mən hələ öyrəşməmişəm. Ona görə biraz pis oynayam. BB. Burada ehtiyatlı olmalıyam. Ah, axırıncı mənim maliyyə. Ah, gəlir. Bibi. Aha, süper. Orada topu titi ilə uzaqlaşdırdı, bir mənə öldürəsini bilirdim. Uf, bibi süperdi amma. Orada boş-boşuna elədi məncə. Xəstən, nə qarışsan? Mənə ver, bibi. Bibi ver. Orada getdi, 160 can qaldı. Bura bomba atacağım. Sonra ayda bir çox pisdir. Aha, gedirəm. Ay, vas, axırda vururdum bibi yenə. Yenə. Qola gedirdi dostlar. Uzağa vurdum da topu. Çox da işə yaramadı. Adamlar tam qaz gəlir. Oo, bir.
Ehtiyatlı ol. Xahiş edirəm. Ah, şükür. Döşədim bura dostlar. Amma utility saxlasaydım. Olardı. Ah. Ah, qol olmasın. Ay, da necə vuracağım? İki oyun dalı-dalı düzürük. Ay, bir kıfa yaxşı gedir. Nəyə girdim? Tək hesablaşmaya dostlar. İnşallah burada yer tutarıq. Ah, yenə bir. Aa, çox pis vurur. Çox pis. Aa. İnşallah yer tutarıq demişdim və 9-cu olduq. Super yer tutduq dostlar. Mən bir yanına girdim. 1300 vurur. Mən də 1500 vururam, amma üçünü də tutdursam əgər. Ehtiyatla oynayacağım. Ayda bu bir biz at var tək oynadı. Aha, öldü. Bibi. Ay, o iki tarafta da bir bu nedir? Darley, Bibi, ancak bunlar çıkardı. Niye? Sen ne meşaççılığı var ama? Ne pis adam varsa. Aa, bakın bunun sopası dönür. Ben şimdi fark edelim. Bunu team aldık dostlar mecburen. Ama ahırda herhalde satacağım. Burada hamsın level çoktu. Mən qaçmalıyam. Ay, köy niyə sən neynisən? Mən çağırmıyorsan ya. Ay, da çox pis öldüm dostlar. Aha, dəydi. Dördüncü oldum ama yaxşıydı. Bunu mən öyrəşsəm və level-ını artırsam super olar aslında. Level-ını artırmaq ən önəmlisidir. Bibi var 100%. Mən bir sen qırıb getmək istəyirəm sadəcə. Aha, bunu da qır, get. Aha, barley. Barley-yə nəsə eləyə bilərəm. Aha, getdin sən. Bibi var orada yenə. Ay, get. Get. Çox pis vurur. 897. Uzaqdan yaxşı olur. Sən gəlsən bura. Gəlir ki. Çox pisdəydi. Mən sıxışdırmaya çalışır bu. Geçsem bak. Aa, öldüm. Ben parlayan noob diyirdim bir de. Bir de birinci oldu. Neyse dostlar, sağ olun. Bu videomda bu kadar. Gelen videomda görüşene dek.
Sağ olun, özünüzə yaxşı baxın.